Robert Safiye hoş geldin. Bunun başı niye keçəldi? Dayan, qoy özüm tapım. Yəqin ərinə xəyanət eləyib, orada götürüb onun başını qırxıb. Ne kadar yaptım? Bir giriyeti, bir namus, bir şeref kaç şey bismetli. Can kardeş, gelen sefer sünnet eləyəndə generatoru koşun. Ay Nurə, təhsil naziri Ceyhun Bayramov qərar verdi. Selaval, abnimal, özünü qoru, yaxşı mı? Az передохраняйся, да, на бой. Ну что, Наташа, не дождалась ты меня? А я и не ждала. Я целый месяц в Баку, и я каждый день плакал. У них же только одно на уме. Не под-под, не под-под, а тер-тер.